Sumqayıt şəhər polis idarəsinin 2-ci polis bölməsinə noyabrın 25-də şəhər ərazisindəki evlərin birindən 1250 manat dəyərində qızıl zirət əşyalarının oğurlanması barədə məlumat daxil olub. Lent Az Daxili İşlər Nazirliyinə istinadla bildirir ki, polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq əməlini törətməkdə şübhəli bilinən ev sahibinin qardaşı, əvvəllər məhkum olmuş Həsənli müəyyən edilərək saxlanılıb. Faktla bağlı araşdırma aparılır.